Yeni tədris ilinin başlamasına sayılı günlər qalıb, övladlarına yeni vahid geyim forması almaq istəyən valideynlər Bakı tikiş evinin qarşısında toplaşdığından növbələr yaranıb. Dediklərinə görə istədikləri ölçüdə formanı tapa bilmədiklərindən hər gün yenidən gəlib növbə gözləməli olurlar. Qeyd edək ki, yeni məktəbli formasının tikilişini həyata keçirən yeganə müəssisə olan Bakı tikiş evidir. Və müəssisədən bildirirlər ki, məktəbli formasında bağlı yaranan çatışmazlığa səbəb geyimlə hal-hazırda standartların geç təsdiq olunması, eləcə də məktəblər tərəfindən rəqs seçiminin vaxtında edilməməsidir. Keçən həftən 6-cı günü də gəldim, forma tapa bilmədim. Bu 6-cı gündə gəldim, forma tapa ancaq yubka əldə eləyə bilmişəm, amma ancaq köynək əldə eləyə bilməmişəm. Marketlərə də üz tutmuşdum, orada da yox idi. Çox xahiş edirəm ki, yəni bu qədər vətəndaşı bu istidə yəni gözlətməyəsiz. Kondisioner də işləmir, istidir. Hər kəs də işləyir. Ona görə yəni xahiş edərdim ki, yəni bunlar hamısı nəzərə alınsın və forma vaxtı-vaxtında hamı üçün verilsin. Mümkündürsə hər kəsin öz məktəbi var, məktəbində paylanılsın. Səhər saat 9-dan gəlmişik. Yəni çox bərbad bir vəziyyət idi. Yəni basa-basla cəmaət içəri keçdi. Hətta rəfiqəm yıxıldı. Bir də razmirlər ümumiyyətcə yoxdur. Satışdakı yəni çox kobuddular, ancaq atırlar ki, məsələn, razmirlər də ümumiyyətcə yoxdur. Qısa qolda, uzun qollarında ümumiyyətcə yoxdur.